Hər vaxtınız xeyir. 6-cı sinif riyaziyyat dərsimizdən növbəti video dərsimizə başlayırıq. Asus qələbə səhifə 111-i. Mövzumuzun adı bərabərsizlikdir. Çox sadə mövzudur. Bu dəfə birbaşa sadə mövzudur, çünki bərabərsizlik, bərabərsizliyin sadə növündən danışacağıq. Bərabərsini artıq tanış idiq yenə də. Yada salacağıq, tanış olacağıq və E, məntiqi qaydada, yəni ki, seçmə üsulu ilə bu bərabərsə də həll edəcək. Seçmə üsulu ilə, yəni qeyri-adi bir şey eləb-elə, hər hansı bir qaydaya əməl etmədən, məntiqlə düşünüb seçmə üsulu ilə həll edəcək. Və eş bərabərsində həmişə belə həll olunur, bucuz sadə olur və bucuz sadə həll olunur, yox, bərabərsində mürəkkəb forması da var. Bu niyə hündən deyirəm? Çünki başqa bir yerdə görəcəksən mürəkkəb bərabərsiz deyəsən, amma mən bərabərsini öyrəmişəm, amma bunu həll edə bilmirəm, axı mən pis öyrəmişəm. Yəni, yox. Pis öyrənməmsən, yə yəni, bunu işləndəndən sonra. Çünki bərabərsinin Amud mülək cədvəli əsində. Çünki onun da həlli qaydaları var. Sadəcə bu gün mövzumuz odur. Onu da çatanda onu da öyrənəciksən. Necə ki tənlikdə bunu o yuxu atırsan, onu bu yuxu atırsan, müsbət, mənfi işarəsini dəyişsən, azalan, çıxan qaydalara riayət edib o tənliyi rahat elə həll edə bilməsən, bərabərsizliyi o cür həll etmək olur. Amma bu günləri biz sadə bərabərsizliyi daha çox, sadə bərabərsizliyi də onu ki, mövzu çox asandır. Rahat formada otur qulağasın. Bax. Özdəyə verib bizə bir dənə bərabərsizlik, həm bərabərsizliyi bura köçürüm rahat görək x^8 < 11. Və bu bərabərsizliyin deyib bizə dedik ki, bu bərabərsizliyi ödəyən tam ədədlər hansılardır? Problem deyil, necə həll edirsiniz? Çox sadə bir bərabərsizlikdir. Birincisi sən düşünün ki, bax sol tərəf sağ tərəfdən nə olmalıdır? Kiçik olmalıdır. Bunun da mənası budur ki, ağzı hansı tərəfə açıqdırsa bərabərsizlik işarəsinin həmin tərəf böyükdür. Bu ucu bir tərəfi hansı tərəfdirsə, bax bu tərəf kiçikdir. Deməli x + 8, yəni burdakı cavab 11-dən kiçik olmalıdır. Sən birinci hələ bərabər düşün. Bəndi birinci addım düşünək, nəçəsə üstə 8 gəlsəm 11 elə. Bəndi də çıxır ki 3. Şərhə bir üstə bunu 3 üstə 8 gəldə yəni, 11 eləyir. Deməli x-in yerinə nə qoymalısan? üçə bölməsinə təbii ki, sadə ol 3 üstünə 8 gəldə 11. Çünki 3 qolsun, 3 + 8 11 eləyir və 11 11-dən kiçik deyil, çünki soldakı kiçik olmalıdır. Dinəm, hə, demə 8 üstünə mən 3 yox, 3-dən kiçik ədədlər gəlməyəcəm. Yəni x-ın yerinə 3-dən kiçik ədədləri qoy마ram. 2, 1, 0, tam ədədlərdən danışırıq da -1, -2, -3, mənfilər sonsuza qədər davam edə biləcəklər. Bəs sən deməli x-in yerinə nə edəməliyəm? 3-dən kiçik ədədləri qoymalam. Birincisən, tənlik kimi düşün, gör hansı şərtdə bunlar bərabər olur. Həmin ədədi tapandan sonra ya həmin ədəddən böyük alacaq x-in cavabı, ya da kiçik. Onun üstə də sən bərabərsiz işarəsinə baxmalısan ki, görüm sol tərəf nə istəyir məndən. Məsələn, burda istəyir ki, sol tərəfim sağdan kiçik olsun. Deməli, mənim 3-üm də Ə e, mənim cavabım da yəni 3-dən aldığım cavabdan kiçik olmalıdır. Çünki mən bura 3-dən böyük ədədləri qoysam, söküsü gəlir 4, 12. 12 11-dən kiçikdir? Yox. 5 qoysam 13. Yəni gəl-gəl bunu böyütsəm burdakı cavabım da böyüyür. Mən isə burdakı cavabım kiçik olmalıdır. 11-dən kiçik olmalı. Yəni məntiqlə düşündüm, tapdım 3 və dedim ki, məni 3-dən kiçik ədədləri qoymalıyam üç sözü aid deyil. Üç sözünə vaxt daxil olar bu bərabərlikdə. Yəni üçün özünü də yazaram. E, Əgər burda kiçik bərabər yazsa. Kiçik bərabər yazsa, yəni ki 11 də olsa olar deməkdir. Yəni ya, ya 11 olsun ya 11-dən kiçik olsun. Onda üç sözü də aid olardı. 3^8 11. Yəni üç özüdə ödəyərdi çünki burda bərabər də olsa olar. Sonra gəlir yəni, üçdən bazə 2 1 0 falan-falan yazarsınız. Am bizdə öyle, bu deyil. Bu gün sinimidir. Bizdə söz oğul kiçikdir deyib onu üstün özünə götürmürük. Üçdən kiçik ədədləri götürürük. Bu qədər sadə bir mövzudur. Gəlin yani kitabdan da oxuyaq bu izahı, kitab sözlərinə də tanış olaq, sonra keçək tapşırıqlarımızı həll edəyək. Reqalamız başına yazdı. Deməli, oxuyuram kitabdən, x dəyişəndinin yerinə elə tam ədəd yazmaq lazımdır ki, bu x-in yerinə. 10 üzərinə 8 əlavə etdikdə a-nıncdan cəm 11-dən kiçik olsun, yəni sol tərəf 11-dən kiçik olsun. Bayağı deyimi söhbət. Belə ədədlərin ən böyüyü 2-dir. Görsür burada bir başı deyir ki, ən böyüyü 2-dir, amma necə tapdıqlar onu demirib bizə. Biz amma bayaq dedik, tapdıq ki 3 * 8 gələndə 11 olur, amma 3 özü ödəmir, deməli 3-dən baza hətəyə qoymalım. 3-dən baza edin, 2 gəlir, 1 0 belə gəlir. Bunların arasında ən böyük 2-dir də. Çünki get-getə baza aşağı, digərlər 1 0, mənfi, mənfilər də aşağıdır. Ən böyük 2-dir. Deməli onda bərabərsizinin həlli 3-dən kiçik tam ədədlər olar. Bayaq tapdığımız 2 1 0 3-dən kiçiklər idi, tamam. Bir də bunu qeyd edib ki, yazılışında hərf iştirak edən bərabərsizlik hərfli bərabərsizlikdir. Yəni məsəl üçün x < 5 verilibsə, yoxsa burada hərf var, bu hərfli bərabərsizlikdir. x + 7 < 14 məsəl üçün deyirəm, verilibsə burada görsən hərf var. Deməli bu hərfli bərabərsizlikdir. Yəni, Tekcə x yox, a da yaza bilər burada, b də yaza bilər. Fərq yoxdur, hərf varsa bu hərfli bərabərsizlikdir. Üzbən başqa cürdə bərabərsizlik yox olur. Bu sual yaransə beyninizə təbii ki, olur. biz uşaqlıqda keçmirdik. Məsələn, dedi ki, 3-ü 5-i müqayisə edirdik ki, 3 < 5-dən. Ki, bu artıq ədədi bərabərlikdir. Ədəd. Çünki burada ədədlərdən hiss olan hərf var, yox. Amma bir dənə hərf olsa və ya bir neçə dənə hərf olsa fərqi yoxdur. Artıq bu hərfi bərabərlik adlanır. Hansı ki biz ifadələri də bunu öyrənmişdik. Hərfi ifadələr, riyazi ifadələr, düzdürmü? Ona oxşardı bu da. Və salam keçdik. Artıq tapşırıqlara, öyrəndiyimiz tapşırlara tətbiq etdikcə ged-gedə daha mükəmməl başa düşəcəyik. 1-ci tapşırığın A bəndi. 2 3 4 8 6 ədədlərindən hansı x - 9 > 12 bərabərsizliyini həll edə olar? Çox rahat. Bir-bir x-in yerinə bax 2-ni qoydun. Məsələn 2 - 9 = -7. Yoxlayırsan. Doğurdan da bu sol tərəf görək ödəyirmi? -7 12-dən böyük olur? Sol tərəf böyük olmadıq, ağzı onun tərəf açıqdır. -7 12-dən böyük ola bilməz. Mənfi ədəd müsbətlə necə böyük ola bilər ümumiyyətlə? Müsbətlərdən hər biri mənfildən hər birindən böyükdür. Deməli şərti ödəmir. 3-ü qoy, 4-ü qoy, 8-i qoy, 6-nı qoy, qoyub bir-bir yoxlaya bilərsən. Amma normal mən artıqla həll eləyib o cürdə sorğu cavablara baxıla bilərsən. Yəni necə? Belə də baxa bilərsən ki, heç bu 2 3 4 8 6 fikri vermə. Səninlə ki, x hansı ədədlər ödəyirə? Baxırsan ki, necəsən 9 çıxsam 12 olar. Şüay biləsən ki, 21-dən, yəni 12-dən 9 topsandır 21 eləyir də. Tənlikə baxırsan. Deməli mən 21-dən 9 çıxsam 12 olar. Deməli mən bura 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 böyük olmalıdır. 21-i qoymayacağam. Çünki 20-də 9 xantı 12 olur və 12 12-dən böyük deyil, bərabər olur. Deməli mən bura 21-dən böyük ədə 21-dən böyük ədədləri qoymalıyamsa. Bu verdiyi mənə, bunu mənə verdiyi ədədlər nədir? 21-dən kiçik ədədlərdir. Yəni 2, 3, 4. Buna heç bir ödənmir. Və salam. Belə də baxıb bilərsən bir başa. Deyə biləcəksən ki, buna heç bir ödəmir. Və götürüb 1-1 qoy yerinə asan şeydir. 2-ni qoy. 2-9 deyirəm bu var. -7. Görsən ödəmir. -7 12-dən böyük deyil. 3-ü qoysam 3-9 -6. -6 12-dən böyük deyil. Çünki bu mənfidir, bu müsbət necə böyük ola bilər? 4-ü qoysam 4-9 -5, o da 12-dən böyükdür. 8-i qoysam 8-9 -1, o da 12-dən böyük üçün mənfi alınır. 6 qoysam 6-9 mənfi. Hər biri mənfi alınır və deməli heç bir mənfi ədədi müsbət dən böyük olmadığı üçün bu ədədlərin heç biri bərabərsinin həlli deyil. A bəndin işimiz bitti. Şifahi dedim hamsını. Çox asan bir sual idi. Keçdik B-yə. X-in artıq qiymətlərində x üstə gəl, 6 < 18 bərabərliyi doğru ola. X-in hansı qiymətlərində? Baxıram gəl məntiqlə. Nə üçün 6 qalsın 18 eləyər? Bəyində yaranır ki 12-nin. Tənlikin vaxtında yəni 18-in 6-sında 12 eləyir. Düşünürəm ki 12 üstə 6 gələndə 18 eləyir. Cavabım 12 deyil ha. Mənim sol tərəfim sağdan kiçik olmalıdır. Yoxsa bu kiçikdir. Arxası tərəf, tərəf bu tərəf, ucu biz bu tərəfsə bu kiçik olmalı idi. Deməli onda mən bura 12-dən kiçik ədədlər yazmalıyam x-in -si yerinə. Yəni x-in yerinə nə yeyə bilərəm? 12-dən kiçik ədədləri yazmalıyam. Çünki mən 12 yazsam ödəmir, 12-dən böyük yazsam burda daha böyükdür. 12, yəni 12-nə böyük 13 yazsam, 12.6 19 böyük olur 18-dən. Get-getə bölsəm hər biri daha böyük olacaq. Yəni ki 18-dən kiçik olmaya bilər. Deməli mən 12-dən kiçik ədədləri yazmalıyam x yerinə. Elə elə yazırsınız. X mən qısaca yazacam da 12-dən, yəni x-in alacağı qiymətlər kiçik ədəd lər. Belə də yaza bilərəm sözlə və ya belə yazaram. X kiçik olmalıdır 12-dən. Bunun cavabını bu şəkildə qeyd edə bilərsiz. X yazı i̇şte terpenem, yani ki, e < 12-dən. Onda ya belə yazmağa öyləşdin özünüzü. Çünki əsas burada e riyazi yazılışdır. Yerimdə tərəflərim sütulundan səslər gəlir. Yəni ki, əgər səs video düşsə üzr istəyirsiniz. Demə nə idi? X < 12-dən. B bəndinin işimiz bitdi. Lətfən silirəm. Keçdik birinci tapşırığın c bəndinə. 2 < 6/n bərabərsin ödəyən tam ədədlər çoxluğunu yazın. Tam ədədlər yazın. Problemdir. Bunu da şifai düşüncə istəticə üsulu ilə. Yəni ki, bax 6/n 6-n-i necə böləndə 6-n-ə. Normal böl olmalıdı, böyük olmalıdı burdakı cavabı görsən, amma ağzı açıqdır buna təqən. Yəni, 2-dən böyük olmalıdı və üstəki bərabər olsa o da olar. Yəni ki, bə, bərabərdə, bərabərdə, bərabərdə. Bərabərdə, bərabərdə. bərabər də ola bilər. Böyük olmalıdı, bərabər olsa da olar. Deməli, e, və sual da budur ki, hansın ödəyən tam ədədlər çoxluğunu yazın. Yəni burda ki, n-in yenə kəsr yazmız. Tam ədədlər yazsəsən, Birincisi mən baxan kimi düşünürəm ki soldakı müsbətdirsə sağdakı da müsbət olmalıdır cavab. Çünki müsbət müsbətdən böyük ola bilməz. Yəni sağda mənfi cavab alınsa, mənfi cavab alınsa. Mənfi ədəd müsbətdən böyük ola bilərmi? Yox. Demə burda cavab müsbət alınsın istəyirəmsə, bu müsbətdirsə bu da müsbət ol. Çünki müsbəti müsbətə böləndə müsbət alınır. Və səm n yerindəm södə də dər də düşüncəyəm. Başqa heç nə. N yerində düşünürəm 1. 1 qoysam bax n n en... cavablarını yazaram bura. N yerinə 1 qoymaq olar mı? Şifai düşün. 1 koysun 6 bölü 1 6 edilir ve 6'ı aldığım cevap 2'den böyüdü. Demek koymak olar. Keçtim. 2. 2 koymak olar. Bəli. 6'ı 2'ye bölünün edilir. 3. Düzdür. 3. Ve 2. E 3 aldığım cevap 2'den böyüdü. Ödüyür. Eni demeli yerine 1 koymak olar. 2 koymak olar. Ve 3. Eni yerine 3 koysun. 6 bölü 3 edilir. 2'yi 2, 2'den böyük değil. Ama bərabər olsa da olar axı bərabərdir bərabər deməli bu şərt ödəyir. Yəni üçü də qoymaq olar amma bundan sonrakıları qoymaq olmaz çünki 6-nı 4-ə böləndə cavab 1.5 alınacaq və 1.5 isə 2-dən təbii ki, böyük deyil, eş bərabər deyil, kiçikdir və şərtim ödəmir. Deməli n-in yerinə 1, 2, 3 ədədlərini tənaitləri qoymaq olar müsbətlərdən. Mənfilərini isə ümumiyyətlə qoymaq olmaz çünki mənfi ədəd qoysan cavab da mənfi alınacaq və mənfi ədəd də müsbət ədədlərdən, yəni 2-dən bax burdur ki, 2-dən böyük ola bilməz. Bu da 2-dən böyük ola bilməz. Burda ola bilməz. cavab Keçdik 2-ci tapşırığa, A bəndi. Riyazi işarə ilə köməyə yazın, yazarıq. K ədədi 5-dən böyükdür. Deməli K ədədi, bir də 5 var. 5-dən böyükdür. İşarə qoymalıyam. Necə qoyum? Ağzını açsam K-ya tərəfdə, böyük olanda belə olur. Ucubi sərtliyi göstərir, ağz açıq tərəf böyük. Keçdik B bəndinə. M ədədi 20-dən böyük və ya ona bərabərdir. M ədədi var, bir də 20 var. M 20-dən böyükdür. Yenə də ağzını açsam buna tərəf Amma deyək ki, böyükdür və ya ona bərabərdir. Yəni ya böyükdür ya da bərabərdir. Bunu bərabər əxsinə qoyuram. Böyük bərabər. Keçdik C bəndinə. X ədədi C ədədindən kiçikdir. X ədədi C ədədindən, ikisini də yazım, kiçikdir. Kiçikdirsə ucu biz tərəfi X-ə tərəf olacaq. X kiçik oldu C-dən. Keçdik C bəndinə. P ədədi 32-dən kiçik və ya ona bərabərdir. P ədədi və 32 var. P 32-dən kiçikdir. Onda ucu biz tərəfi P-yə tərəf olacaq və ya bərabərdir kiçik bərabərdir bərabərdir qoydum bura. Və salam. İkinci tapşırığın işimiz bitti. Rəfana təmsil edirəm. Keçdik 3-cü tapşırığa, A bəndi. A > 2 bərabərsliyinin hər iki tərəfinə qoyacağıq birinci A > 2 bərabərsliyinin hər iki tərəfinə -2, 5, -7, 8 əlavə edib nəticələri yazın. Yəni bunları bir-bir eləcək. Hamısında birdən yox. <laughs> Hər iki tərəfinə -2 əlavə edəntmək istəyir. Bax belə baxın. a + 2 = hər iki, hər iki tərəf deyəndə bax bu tərəf və bərabərsinin sol tərəf və sağ tərəfindən danışır. Əlavə edirik. Yəni a deyil. Bax bura -2 əlavə edirəm. a-nın üstünə -2 gəlirəm. Yəni ki a + -2 bu şərni tezdan qoydum. 2 + -2. Başı üstsüz. Yəni hər iki tərəfə bax a-nı 2 gələn yəni də yerindədir. Hər iki tərəfə -2-ni bax -2 -2 solda da yazsam, sağda yazsam əlavə edirəm. Elədim. Sonra -2 demişdi, sonra 5 demişdi. 5 əlavə edirəm. Yəni bu a-nın 2-yə 5 əlavə edirəm. Sualda da sağadır. Bu olar a üstə 5. İşarə nəzər var köçütün tezdən? Burda 2 üstə 5. Sonra -7 əlavə eləmək istəyirəm. Hər iki tərəfə a-nın üstünə -7 gəlirəm və > eyni şəkildə şey götürürəm. 2-nin üstünə -7 gəlir. 2 üstə -7. Sonra var. Eee, burdayam da -7 5 yazdım, -7 yazdım. 8-i 8^8 edirəm. A^8 > nə idi? 2^8. Bax bunun üstün 8 gəldim, bunu da sola da sağa qoyuram. Düymiş əlavə əlavə elədik. İndi nəticələri yazın. Söhbət nədir? Bunun neçə verik bizə? Hə, əlavə, Həsən şeydə burada bir məntiq var. Bax gələcəkdə bərabərlə bu qaydalardan istifadə edib həll edəcəksiniz. Nəyi demək istirir əslində? Əslində burada 1 2 3 4 5-nə bərabərliyi gəlmişdir. Düzdür? Bu 5-lə bərabərsini 5-i də eyni güclüdür. Yəni əslində eyni bərabərlikdir. Çünki sən bərabərsinin soluna və sağına eyni ədədi əlavə edə bilərsən. Buna ixtiyarın var. Yəni ki, məsələn, baxıb qalsın bu ağlar belə bir qırağa yazıram 3 böyükdür 2-dən, məsəl üçün. Düzdür? Sən bunun hər iki tərəfinə ürein istəyən ədədi, amma eynidir, içində də eynidir, topla son. Bərabərsizlik dəyişməmir. Ömür boyu dəyişməz bax. Neçə ay alaba Sen Sən 5, mesela. üçün. düz 5. Deyirəm, yaxşı. Hər ikisini 5 artıram. 3 üstəgəl 5 5'ini çevirsə 8, 1 üstəgəl 5 5'ini çevirsə 6. Yenə də 8 altdan böyük oldu. Bax burada kimi, yəni soldakı sağdakından böyük olur mu? Olur. Bərabərsizlik dəyişmir ki, dəyişmir. Yaxşı. Ee, her hər iki tərəfin üstünə bu dəfə lap mənfi ədəd gəlir. Bax 3 ilə 1 deyil. 3-ün üstünə 2 gəlir. 3 gel menfi 2 eləyir 1. 3 üstüne mənfi 2 gəlməyə öz-özü bir 1. 1 üstə menfi 2 gələndə olur Menfi 1. 1 böyüdü 1 1. Bax Yenidə göz, ticarələr eyni qaldı. Bərabərsizlik dəyişmir. Deməli bizim ixtiyarımız var ki, bərabərsizliyin hər iki tərəfinə eyni ədədi gətirək. Eyni ədədi toplamaq olar və ya çıxmaq da olar hər iki tərəfə, amma eyni ədəd. Birsinə başqa ədəd toplusa başqasına başqa ədəd olmaz axı. Bu bizə bunu göstərmək istidi. Doğrudan da həllə söz görəcəksiniz ki, bax burada a > 2 deməyidi, yəni ki a-nın yerinə 2-dən böyük ədədlər qoymalıdır. Düzdür? mənasına gəlib çıxır. Yəni ki, A-nın yerinə burdur. Açıq-açıq görəndə 2-dən böyük. Yəni 2-nə böyük ədədlər olmalıdır. Bir-bir bunlarla həllsiz gözüstü gələn genişləyir çıxır. Çünki bax həll edirəm bir qırağda. Bax A üstə gəl -2 -2 > necə var köçürdüm? Bu 2 üstə gəl -2 neçədir? 0. 0-dan Doğrudan da a-nın yerinə qoymalsan, a-nın yerinə 2 qoyanda 0 eləyir yani də, düzdür? Deməli sən 2-dən böyük ədədlər qoymalısan ki, soldakı cavab 0-dan böyüsün. Çünki 2-ni qoydunsa 0-u ödəmir. 2-dən böyükə. Və ja burada cavab 2-dən böyük ədəblərdir. Ja Bax bu da. Bax birinci də 2-dən böyük ədəblərdir. Ja Bunda da 2-dən böyük ədəblər ja alınır. Bak bunu həllləsin gözün bunu da, bunda da bunu. Hər <laughs> birində cavab a > 2 ancaq. Yəni ki a 2-dən böyük olmalıdır. Bunda da, bunda da bunu. Ona görə bunlarda yəni bu bərabərsizə hamısı eyni güclüdür. Yoxlayaq xəbərə bunları da həll edək. Bak köçürürəm necə var? a^5 bak bunu buca köçürürəm > 2^5 neçədir? 7. Fikir ver a-nın yerinə 2 qoyanda 2^5 7. Deməli a-nın yerinə 2-dən böyük ədədləri qoymalısan ki soldakı sağdakilə böy olsun. Və ya bak bunu köçürürəm. a^(-7) böyükdür. 200-7 nəcə edir? Məfiyyət -5. Düzdür? -5-dən. Və a-nın yerinə 2 qoyanda 2 ilə -7 toğumu nə olur? Böyükdən 2-7 = 5 eləyir. 5 və -5 böyün işarəsini götürürük, -5 olur. Və a-nın yerinə 2 qoymaq lazımdır. Yenə də solda 2-dən böyük olsun deyə 2-dən böyük ədədlər. Yəni hamısında 2-dən böyük ədədlər alınır cavab. Yəni a-nın qiyməti 2-dən böyük ədədlər alır. Eyni güclü çıxır. Bax bura baxıram. Bunu da həll edirəm. a^8 > necə var köçütün? Buranın cavabını yazıram sadəcə. 2^8 = 256. Yəni 1 yerinə yazmasan 2. 2 + 8 çünki 10 verir. Deməli 2-dən böyük ədədlər yazmalıyam ki 10-dan böyük cavab alınsın. Hamsının cavabı 2-dən böyük ədədlər alınır. Baxırsan çox sadə bir tapşırıqdır, düzdür? Amma bunun altında böyük bir məna durur və bu məna gələcəkdə sizin bax mən yuxarıda dərs başı dedimmi? Biraz mürəkkəb tənlik oldu, mürəkkəb deyilmiş gördüz. Yəni bu qayda da o mürəkkəb tənliklərdə biz istifadə edirik. Tək sıx toplama çıxma deyil, hər iki tərəfi eyni müsbət ədədə vurmaq olar. Flan-flan istəmirəm qaydalan edəndə deyim. Bax, belə qaydaları bilərək, öyrənci gələcək də, bu qaydaları bilərək bir az mürəkkəb gördüyünüz tənlikləri çox sadə formada həll eləyə biləcəksiz. Bu hindidən sözə, nə olsun, fraqman olsun, on seriallarda olur. Yəni hindidən məlumatınız olsun ki, mürəkkəb tənlikdən qorxmayın. Onları da qaydasında öyrənəcəyik. Bu üçün A bəndində qıtardıq e, keçdik B bəndinə. A bəndi keçdik B-yə. Gülər deyir ki, 12 > 7. Hə, burasını düzdürsən. 12 7-dən böyükdür. 12 7-dən böyük olduğu üçün onda deyir ki, 12-də 1 də 7-də 1-dən böyük olmalıdır. Gülərdir bunu. Düzdür, deyə bərabərsiz doğrudur. 12-yə münasibət bildirib əsaslandırın. Əlbəttə səhv deyir. Niyə? Çünki bunu hamımız bilirik. 12 7-dən böyükdür o heç. Amma sən bu 12-ni götürüb məxrəci eləsən, 7-ni götürüb məxrəci eləsən və sürətləri eyni olsa, sürətləri eyni olanda nə olurdu? Mərkəzi böyük olan kiçik sayılırdı, mərkəzi kiçik olan böyük sayılırdı. Yəni əslində burada bunun mərkəzi kiçikdir. 7-də 1, 12-də 1-dən böyükdür. Çünki bunu 7 yerə bölürsün götürürsən, bunu 12 yerə bölürlər. Yəni bu daha çox parça alınır bir şey. 12 dənə yerə bölməsən, bir vaxt ki 12 nəfərə tort yeyirik, bir dənə tort var. Ya 7-mizi yeməlik, sonra 5 nəfər də gəlir, 12 nəfər olur. Biz olaraq daha da pis olsa ki, yetdimiz böyük e, hərəmizə normal bir qusoq düşsəydi, indi 12 nəfər oldu. indi deyək bu balaca-balaca doğuraq ki, hərəmizə balaca bir qusoq düşsün. Yəni 12-də 1 düşsün bizə. 12-də 1 deməli balaca qusoqdur. 7-də 1 daha böyük hissədir. Qusoq yox, hissə, Azərbaycança hissə deyirlər. Mən üzr istəyirəm, mən biraz dilim öyrəşib. Ona görə bilirəm ki, üzr istəyirəm ki, amma mən ki, bələ, Düz, də səhv edirəm ki, belə çoxdur loru sözlərdən istifadə eləmirəm. Düzdür, dərsi loru dilində başa salmaq Yaxşı şeydir, amma riyazi terminləri bilmək lazımdır. Amma bu sözlərlə biraz yaxşı e, səslənmir. Ona görə də arada mənim ağzına çıxmasa düzəliş edirəm onlara. Yadıma düşəndə. Deməli, Beynə də işimiz qətardı. Gülərin e, fikrinə münasibətinizi bildirin demişdik. Münasibətiniz bildirdi ki, səhvdir Gülər xanım. Keçdik 4-ə. Mədnə deyir ki, 3x - 8 < -5 belə bir şey verib bərabərsinin natural həlli yoxdur. Onun fikrində münasibətinizi bildirin, sizcəməddə doğrumu deyir. Mən nə deyir, deyir ki, bu natural həlli yoxdur. Natural hələ nə deməyidi, bilirsiniz? Yəni ki, natural ədədlər olsun. X-in yanında yəni 1, 2, 3. Bunların heç birini qoymaq olmaz. O, nə deyir? Birdən başlayır da. 1, 2, 3, 4, 5 geri sonsuza kimi, düzdür? 1 özdə daxil idi. Yəni bu natural ədədlərindən heç biri, heç biri ödəmir bunu. Gülər bunu, e, güləydi qız, Mədinə. Mədinə bunu deyir. Göy də ordan, düzdür, yoxsa? Yox. Hələ acı 1-dən başlayaq. Bax 1. Bir. 1-i qoydum bura, x-in yerinə. X-in yerinə 1-i qoysam nə olur? 3 * 1 3 - 8 <= -5. Belə olur da x-in yerinə 1-i qoyuruq. 3 * 1 = 3, 3-dən 8 çıxıq = -5. -5 <= -5 alınır cavab belə. Və düzdür də? < 4 -5 -5 amma bərabərdir də, çünki burada bərabər şərt də var. Yəni bərabər olsa da olar. Demək şərtini ödəyir. 1-i qoydum, ödədi və sadə. Və bunun natural həlli var. Yəni ən azından bir dənə yəni, 1 ödəyir. O dedi ki, bütün natural ədədlər ödəmir, o başqa məsələn, bu dilin natural həlli yoxdur və səhvdir. Düzdür, 2, 3, 4 bunlar ödəmizəcük, çünki artıq 2-ni qoysun 3 * 2. Yəni yoxdur sözü ödəmir, yalnız 1 ödüyür natural ədədlər, amma ödüyür də fakt. Yəni natural həlli vardır ha bunun. Yəni birisi də olarsa ödüyür. Onun dediyi səhvdir. O bizə demir ki, heç bir e, yəni ki, bütün natural ədədlər ödə, e, ödəmir daha dostu elə deyim. Də de, sözünə elə çıxır. Natural həlli yoxdur. O demək idi ki, yəni heç bir natural ədəd ödəmir, amma biz görürük ki, bir dənə natural ədəd ödürük. Yəni bunun natural həlli var. Bir dənə də olsa var. Və salam, deməli Məddinə xanım da səhv deyib. Onda bu sualda cavabı tapdıq. Yəni 4-cü tapşırığın keçdik 5-ə A bəndi. Görürük nə deyir? 4x < 16 bərabərsliyinin natural həllər çoxluğunu yazın. Yenə natural deyib, problem deyil. Yəni ki, 1-dən başlayıb-başlayıb keçəcək. X-in yerinə 1 qoymaq olar? Bəli. Bəlkə o çoxluğu yazıram. Allah belə yazım çoxluğu. Çoxluğu yazın deyiblər bizə. Deməli, x daxildir çoxluqlar yəni sağ, daxil dishaəsi ilə yazılır. Bir anda çoxluğu yazırsan burada. Çoxluğu da belə açırdıq içünə elementlərini yazıb bağlayırdıq. X daxildir bu çoxluğa yazıram. Başlayan yerinə qoyub yoxlamaq. X-in yerinə 1 yazmaq olar? Bəli. Yazdım. 1 daxildir. x 1 ola bilər. Niyə? Çünki 4 vur 1 4dir, 4 16dan kiçikdir şərti mötdür. 2 2 qoymaq olar. 4 vur 2 x-in yerinə 2 qoysam 8dir, 8 16dan kiçikdir, ödəyir. 3 qoysan ödəyir. Çünki 4 vur 3 12, 12 16dan kiçikdir. Vsü. So, salam. Bəs 4? 4 qoysun ödəmir. Çünki x-in yerinə 4 qoysam 4 vur 4 16 edir. 16, 16-dan kiçikdir. Bəs 5, 5 qalsın. 20 edir, 26-dan kiçikdir. Get-gedi nə qədə bölsən 10-dan böyük olan alınacaq və 16-dan kiçik olmayacaq. Get-gedi 16-dan böyük olacaq. Ona görə yalnız 1, 2, 3 ödəyir. Yəni natural həllər çoxluğu budur. E, bu bərabərsizlikdə natural həllər çoxluğunu yazdıq. A bəndi ilə işimiz bitdi. Lütfən silirəm. Keçirəm 5-in B, B bəndi ilə. B bəndi belə bir şey və bilirəm 7 * a^3 > -14 bərabərsini ödəyən ən kiçik tam ədəd hansıdır? Ən kiçik tam ədəd hansıdır? Baxaq. Birincilə məntiqlə düşünüm. a^3 düzdür. 7-ni vurubla bu mötərizənin cavabına -14 alınsın. Tənliyinə bax. 7 neçəy vursa -14 alınar? Beynimdə bax alınır ki -2-yə. Çünki 7*2=14dir, amma mənfi olduğu üçün bu -2 olmalıdır. Demə bu mötərizənin cavabı -2 olsa -14 alınar. Bəs bu mötəzəttən cavabın nə oxunur? -2 ola bilər. Necəsən? 3 gəlsən -2 olar. Bunu da xəla verirəm ki -5-in bax. Bu beynində yarananlar deyəsən dəftərdə yazmayın. Rahat görəsən deyirəm. -5-in də üstünə 3 gəlsən cavab -2 olar. Sonra 7 -2 var da -14. Deməli a-nın yerinə -5 qoyanda cavab -14 alınır. Amma söhbət odur ki soldakı cavab, soldakı ifadənin cavabı, yəni a-nın yerinə elə də qoymaq lazımdır ki -14-dən böyük olsun. Deməli a-nın yerinə -5 qoyanda -14-ə bərabər olur. Amma -14-dən böyük olsun deyə deməli mən a-nın yerinə -5-dən böyük tam ədədlər qoymalıyam. -5-dən böyük tam ədədlər nəcisdir? -6, mənfi -7 deməyə, yox, yox. -5-dən böyük ədədlər -4, çünki mənfi ədədlər modulu kiçildikcə böyüyür də. Düzdürümü? -6-da -5-dən kiçikdir. Mən -5-dən böyük deyirsə -4. Üzü müsbətə doğru gəlsəm -3. -2, -1, 0, 1, 2, 3 və bu müsbət sonsuz kimi yaza bilərsən. İndi sual nə idi? Bərabərsizliyə ödəyən ən kiçik tam ədəd hansıdır? Demə, bərabərsizliyə ödəyən ədədlər bunlardır. Bunlar arasında ən kiçiyi hansıdır? Təbii ki, -4. Cavabımız olacaq -4. Biz sağ. Çünki digərləri getdikcə böyüyür. -3, -4-dən böyüdü, -2, -1, 0 getdikcə böyüyür. Bunlar arasında ən kiçiyi -4-dür və B bəndi cavabı olacaq -4. Deməli 5-ci tapşırığın B bəndi idi. Bu sildik, üstünə xətt çəkin. Aşağıda yazın C bəndi. 5-ci tapşırığın C bəndi. Köçürürəm tənliyi. 17 - x > 16 - 25. Belə bir bərabərsizlik verilib. Bərabərsini ödəyən bir neçə tam ədəd deyin. Bir neçə? Problem deyil. Yəni, Gəlin biz biraz bunu sadələşdirim. 17 - x > 16 - 25 neçə edir? Mənfi -9. Mənfi -9-dan 17 - x > -9-dan. Deməli mən x-in yerinə nə qoya bilərəm? Düşünürəm ki 17-dən necə çıxsan mənfi 9 alınar. 8 düşünmə, ya, çünki 17-dən 8 çıxsa müsbət 9 alınır. Deməli 17-də 17-dən 17 böyük bir ədəd çıxmalısan yəni, ki, kiçikdən böyük çıxanda mənfi alınır. Özü necədir? 9-la böyük. 17-dən 9-la böyük 26-dır. Bəndi yanlış, aha. 17-dən 26 çıxsan mənfi 9 alınır, amma x-in yerinə 26 qoysam ödəmir, ha. Çünki 17 26-nın mənfi 9-undur və burdakı mənfi 9, burdakı mənfi 9-dan böyük yoxdur. Deməli mən bura nə eləməliyəm? düşünmək ki a bura belə olsun deyir x-i 26-dan böyükdür yazmaq yox yox səhv edərsən Çünki sən x-in yerinə 26-dan böyük ədədlər yazsınsa, onun üçün 17-dən çıxsın axır. Hər dəfə 17-dən daha çox ədəd çıxmış olarsa, daha dərdin ged-gedə kiçilər. Sənə lazımdır ki, bu soldakı ədəd sağdakindən böyük olsun. Deməli sən x-in yerinə 26-dan balaca ədədlər qoymalısan ki, 17-dən nə qədər balaca çıxsın, o qədər böyük cavab alsın. 17-nin az bir şey çıxsın, cavabın o qədər böyük olar və soldakı ifadənin cavabı sağdakindən böyük olar. Deməli x normal olmalıdı 26-dan kiçik ədədlər olmalıdı. Yəni x-in yerinə x-in yerinə. Sən 26-dan kiçik tam ədədləri 25, 24, 23, lap sizəndən daha bir neçəsini yazdıq da. Ya yani ilmişdən də üzü ocaqda 0, -5, mənfi mənfi olan hər hansı birisini qoya bilərsən. Yani bir neçəsini demişdik, yaz biz 5 dənəsini yazdıq, amma bunu sonsuz sayda yaza bilərik. Və salam. Bununla da işimiz bitdi. 5-ci tapşırığın cavabı indi də lütfən təmizləyim, keçək. Nə bu lap təmizləyim, keçək 6-cı tapşırığa. Yenidə seçmə üsulu zətdir, nə səhv orda? İndi onu da həll edəyərik. Qələmi götürürəm. 6-cı tapşırıq A bəndi. Seçmə üsulu ilə bərabərsizinin bir neçə tam həllini yazın. x^16 < 24. Yenidə seçmə üsulu birbaşa almasa 8 gəlir. x-in yerinə 8 qoysam 8^16 24 evə x-in yerinə 8-i qoya bilərəm burada. Niyə? Çünki bərabərsiz işarəsi də var burada, kiçik bərabər. Yəni xisiyə 8 qoymalsan, bir neçə e, tam həllini yaz dey bizə. 8 qoya bilərsən çünki 8 üstə 16 24 verir və 8-dən kiçik ədədləri qoymalsan. Niyə? Çünki sol tərəf kiçik olmalıdır 24-dən. Deməli 8-dən kiçik ədədlər 7 qoya bilərsən, 3 qoya bilərsən. 3 nə idi? Hə də 3 də qoymaq olar, birbaşa toplandıb. 2 qoya bilərsən, 1 qoya bilərsən, 0 qoya bilərsən və sairə mənfi ədədlərdən hər hansını qoya bilərsən. Və salam. Ana işimiz bitdik, keçdik işte, B bəndinə a - 17 > 12-dən. Yenə düşünəm, necədir? 17-ni çıxsam 12 olar. Şəvai düşündüm, bəndə 29 alındı. 29-un 17-ni çıxanda 12 eləyir çünki. Tənliyi kim düşünürsüz də vəsanda uzatmama burasını. Deməli, onda mən bura nə qoymalıyam? Sol tərəfim, sol tərəfim sağdan böyük olmalıdı. Görsən, ağzı açılıb bu tərəfdə. Mən, mən bura 29-dan böyük ədədi qoymalıyam ki, Çünki 30-dan artıq 30.17, 13, 13.12-dən böyük olur. Yəni m 9-dan böyük hətə qoymaq, yəni ki, a-nın ola biləcəyi qiymətlər 29-dan böyükdür. 30, 31, 32 və s. Bunu böyüdüb-böyüdə gedə bilərsiz. Keçdik C bəndinə. A, B, C. 8 üstdə gəl B >= 1-dən. Yəni düşünəm 8 üstünə gəlsən 1 eləyə. -7. 8 üstünə -7 gələndə 1 eləyə cavab. Düzdür? Deməli B hansı qiymətləri ala bilər? -7-nin özünü də ala bilərsən. Çünki b-nin yerin -7-nin özün cavab 1 alır və bir-birindən böyük olmasa da bərabərdir. Çünki burada bərabərlik şərti ödəyir. Deməli b-nin yerinə -7-ni qoya bilərsən və -7-dən böyük yadda xis ki gəldidə. Təbii ki böyük yadda. Çünki soldakı axı soldakı ifadə böyük olmalıdır. Sağdan az ağz açıb sola çəkirəm. Bura böyük olması üçün b-ninə qədər, bazarın qədər böyütməlisən ki, böyük cavab alınsın. Çünki toplanır axı. Belədir deməli -7 və mənfi ilə böyüklükdə olmalıdır. Mənfi ilə böyüklüklər necədir? -8-də yox ha. Həmişə bunu çaşırız. -6, mənfi -5, mənfi -4, müsbətə doğru 0-dən -3, mənfi -2, mənfi -1, 0, 1, 2, 3-ə də bilərsiz sonsuza qədər. Mən 7-ci tapşırığın C bəndində işimiz bitdi. Belə öfənin təmsiliyə gərimiz olsun. Kəsik CDY bəndinə. Gəl bunu silim. Və 7 idi bu, altı 6 idi. 6-yəm. 6-cı tapşırığın 3 dərsinə elədik üçtəsi qalır. Onları da eləcəyik. Qoşuraqmızı təbii ki. Nə var ki orada? Onları deyirik. A, B, C, C. 6-cı tapşırığın C bəndidir. X - 71 > 0 deyiblər bizə. 71 > 0. Yenə də 71, x-in yenə 71 qoysan, 71-dən 71 çıxanda 0 alınır. B-ndə bunu düşünürəm və deyirəm ki, bu şərtim ödənmir. Çünki sol tərəf böyük olmalıdır 0-dan. Deməli, onda mən bura 71-dən böyük ədədlər qoymalıyam ki, nə qədər böyük ədəd olsa, məsələn, 72-dən 71 çıxanda 1 alınır və 1 0-dan böyükdür. Yəni bura 71-dən böyük ədədləri qoymalıyıam. Yani. Deməli x-in yəni birincisi tam ədəd yazdıq bizə. Məsələn 71-dən böyük yar 72, 73, 74 və s. Nə isə yəni bundan böyük yaza bilərsən. A, B, C, C sonra gəlir D. 66 > 12 - x-dan. Yəni sən bura bax x bu tərəfə. 12 - x nə olmalıdı? Böyük, kiçik, kiçik. Bax ucu biz tərəfə bucu bu tərəf buna tərəf. Yəni bu sağdakı ikisi olmalıdı 66-dan. Onda düşünürəm ki 12-dən nə çıxsam 66 alınar. Heç həll eləməsən də bir başa məsələn ədədlər qoya bilərsən. X-in yerinə nə sə var qoya bilərsən. Bir başa düşünürəm ki 12-dən məsələn elə 1 2 3 qoysun, şərti ödəyir də çünki 12-dən 1 11 elə 66-dan təbii ki balacadır balaca olmalıdı da bura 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 balaca olmalıdı. 2 3 nə istəsən qoya bilərsən. Amma tam cavabı tamalsanız o deyir bir neçə dənə tamam halında yaz, belə yaza bilərsən heç həll etmədən. Amma tam düşünmək istəsən ki, vabşə ümmetlə hansı cavablar yazmaq olar, onu da düşün. 12-dən neçə çıxsan 66 alınar. Düşünsən 12-dən neçə çıxanda 66 alınmır axı biz müsbət öyrənmişik. Ki, yazı, ki, mənfi öyrənmişik. Əgər tənlikə həlli bizəsə ki, 12-x = 66 yaz, o tənliyi həll etsən cavabı tapacaqsan. Görsən ki, x-in yerinə -54 yazmaq olar. Çünki 12 - 54, 54, yəni, 54, (-54) də 2-dən çıxmaya bilməyəm, onda falan o üstə gəlir. 12 üstünə 54 gəldiyində cavab 66-nı verir. Deməli x-in yerinə -54 yazmalısan. Yəni -54 bizim şərtimizə ödəyir. -54-ü qoysan cavab 66-nı və sol tərəf olmasa bir-birinə bərabər olur. Bərabərdir bizim şərtimizə ödəyir çünki burada bərabər işarəsi var. Deməli buraya -54 yazmalısan ya da -54-dən kiçik ədədləri, kiçik yoxsa böyük? -54-dan böyük hətta üzr istəyirəm. -54-dən böyük hətta. Çünki 12-dən nə qədər balaca ədəd çıxsın, o qədər nə qədər az çıxsın, o qədər böyük cavablar. Yəni ki, 12-dən nə qədər balaca çıxsanız, o qədər böyük cavabın qalar və mənə lazım idi ki, yoxubsa xis ki olmalı idi. Bir də beynim getməsin də, hə? 12-çıx -54 Mənfi... - A, 54-dən hələ böyük ədədlər. Bir də ki mənə beynim fikrimi ifadə edə bilmədim. -54-dən böyük ədədləri yazmalsan bura. Bura kiçik olmalıdır. Yəni -54-dən böyük ədədləri yazmalsan ki bu x daha böyük ədəd olmalıdır ki 12-dən, bax səhv dedim. 12-dən böyük ədəd çıxmalsan ki balaca cavab qalsın. Yəni nə qədər böyük ədəd, sonra da balaca cavab qalsın. Çünki mənə lazımdı ki sağdakı bax bura kiçik olsun. Ona görə 54-dən, -53-dən 54 böyük ədədlər yazmalsan. -54-dən böyük ədədlər necədir? -53, 55 zətdimən Mənfilərdə kiçik olan böyük saydır. Muldux olsun. -53, mənfə -52 gedir 0-a kimi, 0-dan da müsbət ədədlər gedir müsbət sonsuzluğa kimi. Və cavabı da əslində bu olur. E, A, B, C, D-ni həll elədik. Keçək sonuncusuna, 6-cı tapşırığın E bəndinə. 7a < 20 + 8. Düzdür mə? Düzdür. Deməli <coughs> 7a < 23 + 8 gəldik 28-ə də 28 və düşünürəm ki 7-ni çevırsam şey 28 olar 4-ə a-nın yer 4 olsa demə mən bura nə edəməliyəm bu sol tərəf ki sıy olmalı da axı 28-dən düzdür bax sol tərəf 28-dən kiçik olmalı. Mən, mən bura a-nın yerinə 4-dən kiçik ədədləri yazmalıyam. Yani ki, A kiçikdir 4. Başa düşdünüz? Çünki 7 vur 4 28-ə, 28 28-ə e, 28, 28 e bərabərdir, kiçik deyil. Deməli mən 4-dən böyük yazsam 4, 5, 35 35 e, yazmam. Yani 7 vur 35 olur. 35 də 28-dən kiçik olur. Deməli 4-dən kiçik yazmalıyam. Yəni 7 vur 3 21 şərtimi ödəyir. 7 vur 2 14 şərtimi ödəyir. Yəni şartı ödəyən yani, cavablarını yazım. 3, 2, 1. Mənfi 1 yazdım, mənfi 1 də ödəyir. 0 və s. Mənfi sonsuzluğa kimi gedir. 3, 2, 1, 0, mənfi 1, mənfi 2, mənfi 3, mənfi sonsuzluq hamısı şərtimizi ödəyir. Yəni bəndən işimiz bitdi, lövhənin. təmizləyirəm keçək 7-ci tapşırığa. Həfə təmizləndi, qələmi götürdüm. 7-ci tapşırıq seçmə üsulu ilə bərabərsinin bir neçə tam həllini yazın. Yəni də bəyə oxşar kimi A bəndi. x^5 <= daha bir dəfə hesablayıram bunu. 61 + 12-ni mən bir dəfə yazıram 73. Düzdür? 61 + 12 gəldik 73 elə. x^5 <= 73. Düşünürəm, x-in yerinə 68 qoysam, 68-in üstünə 5 gəldəndə 73 olur. Deməli, x nə olmalıdır? Bərabər yazım birinci. Kiçik bərabər olmalıdır. Al 68-dən. Niyə? Yeah. Çünki sol tərəf kiçik olmalıdır sağdan. Bax, bu kiçik olmalıdır çünki ucu bir tərəf buradadır. Və mən düşünürəm ki, 68-i qoysam, onun da şərtim ödənilir. Çünki 68 + 5 nəcə eləyir? 73 elir və 700, 73 73-də kəsiql olmadığı bərabərdir, şərtimiz ödənilir. Yəni, burada bərabər var. Və üstel burada 68-dən balaca ədədlər qoymağam ki, cavab alacasınız və 73-dən kiçik olsun. Yəni 68x 68-dən kiçik olmalıdır və ya bərabər olmalıdır. Riyazi olaq belə yazsam, deyir ki, bir neçə tam həllini yaz, yedinə həll edirik. 68-i yaza bilərsən. Məsələn yəni ki, ötüyən 68-in kiçik ədədlərinin özün e, kiçik ədədi 67, 66 və ya 5, 0, məfə, -19. Yəni 68-dən kiçik ədədlər də bunlardır. Hansını isə yaza bilərsən. Keçdik e, B bəndinə. Kəsr yaza bilərsən burada. Əslində yaza bilərsən, amma bu tapşırıqda yaza bilməsin. Niyə? Çünki bir neçə tam həllini yazıb deyib bizə. Tam ədədlər yazmasan, ona görə kəsrləri burada yazmır. Amma normalda kəsrlər bu e, bərabərsizliyi ödəyirmi? Təbii ki, ödəyir. Amma sualın o deyir Deyil ki, bir neçə tam həllini yaz. Yaxşı. A bəndini qoy silim. Yerimiz sol qalsın. Sol keçin B bəndinə. Keçdik 7-nin B bəndinə a - 9 + 5 > -3. Belə bir bərabərsizlik verir. Sadələşdirək bunu biraz. Baxın, -9 ilə müsbət 5-i toplayanda bu nə olar? -4. Düzdür? 9-dan 5 çıxsam 4 qalır və mən onu böyük bürcün içərisinə götürəm. Mənfi -4, yəni ki, a - 4 belə olur. a - 4 > -3 də kəsrdin bura. İndi bu cür düşünsəm, necəsən? 4-dən 4 çıxanda -3 eləyər 1-dən çıxıb belə düşəndə düşündüm ki, 1-dən 4 çıxanda -3 eləyir. Deməli onda a nə olmalı idi? Bax bu tərəf böyük olmalı idi. Mən a-nı elə mən böyük birdən böyük ələtdə yazmıram. Yəni, a yəni ki a 1-dən böyük olmalı idi. Hə 1-dən böyük olmalı idi ki burda böyücə a valsın və sağ tərəfdən böyük olsun sol tərəf mənə lazım olan tərəf. Demə a 1-dən böyük olmalıdısa bir neçə həllidirsə 1-dən böyük nələr var? 2, 3, 4, 5 və sayırə yaza bilərsən sonsluğa qədər. Əspirnəzni dedim məsələn yox, çünki burada bərabər işarəsi yoxdur. Bərabər işarəsi olsaydı bir nöqte yazmaq olardı. B bəndində işimiz bitti, lütfən sidirəm. Keçək c bəndinə. 7-ci tapşırığın c bəndi köçürürəm bura. m^5m - 92 > 100. Bir az sadələşdirək bunu. m-dən 5m-i toplasam 6m ediris. So -92 > 100-ü köçürürəm bura. Və düşünürəm ki ə sol tərəf birinciсі ağzı açılma tərəf sol tərəf böyük olmalıdır 100-dən. Mən elə düşünürəm ki, nə vaxt 100-ə bərabər olur. M-in yerinə yazsam bu 100-ə bərabər olur. Bunu necə düşünərəm? Adi tənlik kimi 6m - 92 > 100. Bax bunu tənlik kimi həll edə bilərsiz də bir kənarda və ya şifahi də düşünə bilərsiniz. Mən düşünürəm ki, burada neçədən 92 çıxanda 100 alınır. Bax bəndə düşündüyümü bilirəm şifahi düşünə bilərsiniz. Aha 192-dən 92 çıxanda 100 alınar də. Onda 6 neçə olsam 192 olar? Yə 192-ni bir kənarda 6-ya bölsən cavab alınır 32. Deməli m 32-dən böyük olmalıdır. Niyə? Çünki m-in yerinə mən 32 qoysam, indi bunu silirəm. 32 qoysam, 6 x 32 edir 192. 92-ni çıxsam edir 100. Yəni 32 özü ödəmir, amma 32-dən artıq böyük ədədləri qoysam, burada böyük cavablar alınacaq, çünki 6-nın daha böyükdə vuranda daha böyük cavablar alınacaq və 100-dən böyük olacaq. Deməli m 32-dən böyük olmalıdır. Deməli burada 33, 34 38, nə bilim 47, min, milyon nə isə yaza bilərsən. Deməli 7-ci tapşırığın C bəndində də işimiz bitdi. Keçdik 7-ci tapşırığın sonuncu C bəndinə. 15 + 11x >= 99 - x. Belə bir bərabərsizlik verəyim. Əslində bu da tənlik kimi, bax mənfi x-i bura atmaq olur, ədədi bura atmaq olur. Bir də belə göstərim ki, öyümdə qalmasın ki, yəni bunun əslində belə şeyləri seçmə üçün də yox, həlli qaydında istifadə etmək olar. Bax tənlikdə kimi, bax bu mənfi x-i orda bərabərdir bu da bu işarədir. Bundan o çıxanda işarə dəyişir. Bu mənfi x-i buratsam müsbət x olur. Yəni 11x üstündə x gəlir olur 12x, x-lər yığıldı sol tərəfdə. İşarəni sağladım. Müsbət 15 - 15 kimi buratsam 99-dan çıxalacağıq 15, cavab olacaq 84. Və tənlik kimi Hər iki tərəf eyni ədədə böl. X 12x 12-yə bölsəm x alınacaq. Böyük bərabərdir. 84-ü 12-yə bölsəm 7 alınacaq. İşarəni də var qalır. x böyük bərabərdir 7. Bax, məsələnin cavabı hazırdır. Biz burada məntiqə gedib seçmə üsulundan. Əslində bu cür həll olunmur da gələcək də. Biz indi mə, e, mənasını axtarırıq, ona görə belə həll edirik. Məntiqinə öyrəşməyə çalışırıq, bərabərdir. Tam anlamağa çalışırıq ona görə. Amma normal görsən necə asan həll olundu. Amma siz indi oturub bunu seçmələ görənə qədər fikirləşəciksiz. Amma seçməsiz heç nə Atdım bunu bura oldu 12x bunu bura atdım oldu 84 hər iki tərəfi eyni ədədə müsbət ədədə böldüm 12x 12-yə böldüm x 84 12-yə böldüm 7 x 7-dən böyük olmalıdır vəssalam ya yəni, bura x da ya e, daha çox 7-yə bərabər olsa da ola ya 7-dən böyük ədədlər qoyulmasın cavabını hazırladım yaxşı amma indiki keçək seçmə usuluna mövzumuz üçün kələki budur yəni mövzuda mən görməmişəm ki bu üsuldan istifadə edənlər yeri gələndə daha çox izah verərlər onda biz o üsulu tətbiq edərik orada kitab tapşırıqları üzərində Ha, hə, bunu da söz seçməsinin yerinə qoysan, bir də 5 qoysan, görürsən alınmır. Çünki məsələn 5 qoysam, 11 * 5 = 55, 15 * 5 = 75 gələndə olur 70. Düzdürmü? Məsələn bura 5 qoysam bura. 99-dan da 5 çıxanda olur 94. İndi 70, 94-dən böyükdür yox, çünki soldakı böyük olmalı idi ya da bərabər olmalı idi. Görsən 5 alınmadı. Gəlsən seçmə suyuna. 6 fikirləşsən, 6 qoysun bəndi də. 11 * 6 = 66, bu da 15-ə 81. Bura 99-dan da həmin 6, x-in yerinə 6 qoyuram, hər yerdə 6 qoyuram. 93 edir. Bu 81-də desəm. 93 81-dən 91, böyük deyirsiniz, amma solda ki böyük olmalıdır. Deməli gəlin də ödəmir. Sonra 7-ni qoyanda görürsüz ki 11 vur 7 77 edir, üstünə 15 gəldə 92 edir. 99-dan 7-ni də çıxanda 92. Elir. Aha 92 92 bərabərliyi şərtini ödəyir. Yəni ya böyük olmalı ya bərabər. Demə bundan sonra nə qoysam böyük olacaq. Çünki topla vurmadı, ədədinə qədər bölünsə bu daha böyük cavab alınacaq. Deməli, x-in yerinə süz 7 və 7-dən böyük ədədləri qoya bilərsən. Birincisi tam ədəd yaz, 7, 8, 9 gedir də sonu da qədər 1000, milyon, nə isə yaza bilərsən. Yəni 7-dən böyük olmaq şərti ilə. 7-də də işimiz bitdi, keçdik 8-ci tapşırığa. 8-ci tapşırığın A bəndi Mənfi -2.03 ıı, a = -2.03 olarsa f falan qiymətini müqayisəni problemdir. Deməli, bir də verilib bizə 3a + 8, bir də verilib bizə 8-ni pis yazdım. 8. Bir də verilib bizə 9 - 9a. Düzdürmü? Deyib bu ifadənin qiymətini müqayisə edin a-nın yerində -2 olanda. Başlayaq. Birincisi -2-ni qoyaq. a-nın yerinə -2 qoysaq, belə olar. 3 * -2 + 8 bu olacaq. 9 - 9 * -2. a-nın yerinə -2-ni qoydum. Bu zaman nə alınır? Bu zaman 3 vur -2 edir, -6 daşı va hesablanıb bu başa. -6 üstə 8 gələndə olur müsbət 2. -6 üstə 8 gələndə özü bir 8-dən 6 çıxılır, cavab 2 olur. Burada 9 - 2-yə vurduqda olur -18. 9-un çıxanda -18-i 2-nə çıxmayanda bayaq düşdüyü üçün belə göstərdimiz. 9 - -18. 2-nə çıxmayanda çıxanın düşəni olardı. Bir səbəbi üstə toplanır, o üstə gəlir. O 9 + 18 = 27. Silirəm bunu bir başa 27-ni yazıram. Və bunun cavabı oldu 2, bunun cavabı oldu 27. Hansı bel oldu? 27. Və salam, dirdim müqayisəni, müqayisə elədik. -2-ni qoyanda. İndi 0-ı qoyaq. Silirəm bunu. Süz silməyəndə mən silirəm ki, yer qalsın. Bunun altına yazım. Bu 1-ci hə. həll. 2-ci həll. A-nın yerinə -2 qoyduq, yox oldu. İndi 0 qoyub müqayisə edirik. A-nın yerinə 0 qoysam 3 x 0 = 0, 0 qoysunuz. Üstə 8 qalsın, 0-ın cavabı 8. 9-dan da çıxanda 9 x 0 = cavab elə 9-dur. Çünki 9 x 0 = 0 eləyir. 9-dan 0-ı da çıxanda cavab olur 9. 89 hansı bölü 9. Bu da oldu bir həll. Mən bunu silirəm, siz silmirsinizsüz. Amma tezdən aşağıda yazırsınız bax bu şeyləri. 3a + 8. 9 - 9a. Başlıcısı bu dəfə a-nın yerinə 3-ü qoymağa. A-nın yerinə 3-ü qoysan bax 3 * 3, 3 cavab verir 9 + 8 = 17. 9 * 3 a-nın yerində burda 3-ü qoyuram. 17 9-dan 17 çıxanda olur Mənfi -18. Bura nə isə yazmışam. 17-ni belə ha. 17 - 18 hansı böyüdür? Əlbəttə müsbət ədəd mənfidən böyükdür. Buna da işimiz bitdi. A bəndinin işimiz bitdi. 2 0 3 dimişlər, qoy-qoyduq, bir-bir müqayisə elədik. Keçdik B bəndinə, 8-ci tapşırığın B bəndinə. Burada deyək ki, x-in yerinə 5 və -5 qoyğunlar və bu ifadələ müqayisəli ifadələ yazın. 21 - 4x ifadəsi ilə 11 + 2x ifadəsini müqayisə elədir. Problem deyil. Birinci müsbət 5-i qoyuram. Burada 5 qoysam, olacaq 21 - 4 * 5. Düzdür? Bura koysam, il, 5 qoysam, ocaq 11 + 2 * 5. 21-dən çıxanda 20-ni 4 * 5 necə edir? 20-də. 21-dən 20 çıxanda olur 1. 11-in üstünə 2 * 5, yəni ki, 10-u gələndə olur 21. Hansı böyükdür? 21. Biz sağ. B bəndinin 1-ci hissəsini həll etdim, mən bunu sivirəm. Keçdim 2-ci hissəsinə. Yerində bu ifadələri yazırsınız. Bu dəfə x-in yerinə -5-i qoyursunuz. 21 - 4 * -5 11 + 2 * -5. Deməli 4 vur mənfi -5 mənfi -20 eləyir. 21-dən də çıxanda -20-ni. Bax göstərəndə 21 - (-20). Nə alınır? 2-nə çıxma yan bayı olduğu üçün 21 + 20 alınır. Ya yəni, burda cavab olur 41. Bunun cavabı oldu 41. Bunun cavabı isə olur 11-in üstünə 2 vur -5-i. 2 vur -5 nə sə verir? -10 verir. -10 gələndə 11-dən kəsi çıxır. 11-in 10-u çıxılır. Burda yazım cavab olur 1. Bunun cavabı 41 oldu. Bunun cavabı 1 oldu. Yəni yerlərini -5 qoyun. İndi hansı böyükdür? 41 birdə böyükdür. Dostlar, 8-ci tapşanda işimiz bitdi. Ümid edirəm ki, tam rahatlıqla çatdıra bildim. Çox asandır, bərabərliklər. Məntiqlə həll edə bilərsiz, amma məntiqdən asanı da var siz gələcəydə bir dənə hansını şey, siz göstərdim. Biləsən bax bu 15 + 11x burda göstərilib. Əslində necə həll olunur? Bərabərsizlər. Siz bunları keçsirsiniz. Bunlar kəsəndən sonra ümmiyat asan olacaq. Amma siz elə tanış olusuz, birbaşa həllə keçməyin də. İstəyirəm biraz beyniniz işləsün. Bir seçmə üsulu qoyun yerinə həllinin bərabərsinin tam mahiyyətini başa düşün ki, sağ kiçikdir, sağ kiçikdir. Əlbəttə tənlik mi tak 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 getmirisiz də. O şey üçüsü ki, bu bundan kiçidir, bu bundan böyüdür. Hə, deməli bunu qoysam belə olar, bunu qoysam kiçik olar belə. Beynin işləsün. Analiz etmə qabiliyyətiniz inkişaf etsin deyə hərək ki bucurl həllə məsüz. Amma narahat olmayın. Bucur həll eləyəm. Amma gələcəkdə daha mürəkkəb, uzun görünən bərabərlik gələndə bircə süksüs əslində çox asan imiş. Yəni uzun deyil, qaydalar öyrəntisidir ki, nə qədər uzun gələr, gəlsin. Mən qaydaları bilirəm, sonra rahat şəkildə 50 zam. Yəni indidən də öyrəniniz, indidən də qorxmayın, gələcəkdən də qorxmayın. Ona görə mən gələcək haqqında düzsə biraz məlumat verim. Gələcək haqqında ekstra sens kimili gələcək yox, gələcək dəstlər barədə. Belə yoxsa o elə bir bacarığım yoxdur. Və salam, bu günlük bu qədər. Növbəti video dəstəkdə görüşərik. Diqqətə görə çox sağ olun. Sağ olun.